Təbii hal, necə təsir edir? Yəni, ən çox nədə hiss edirsiniz qiymət artımı? Nədə hiss edirəm? O biraz qəlif sualdır, onu gələk uzun gedəm. Qısaca, təbii halda hər bir yerdə olduğu üçün Azərbaycanda da artım var, bəli, doğrudur. Əlbəttə, paradoxlarda. Hər günü gündən paradoxlarla qiyməti qalxır. İş yeri yox. Pensiyanı vaxtında vermirlər, dolanmaq çətindir əlbəttə, bunun üçün hamı narazıdır. Yağlarda daha çoxdur artım, necə deyilmirlər, hər bir şeydə artım çoxdur, hədsiz dərəcədə artıqdır. Uşaqlılar üçün, körpələr üçün, biz heç pensiya vaxtımız çatsa da çıxardan yoxdur. Uzadırlar, bilirlər ki, 70-i vuran yoxdur sizə. Camat da belə də bir təhər qullanır. Ya, ən çox nədə hiss edirsiniz qiymət artımı? Hansı ərzaqlarda? Belə bütün ərzaqlarda. Yağlarda siz olunur, hə, bax belə, yəni elə bir təhri sıxışdırıb, hamı bir təhri gedib, alır, məcburdur ki, onlardan alsın, başqanla neyə bilər ki, camat, hə, belə vəziyyət budur. Ümumi artım çoxdur, ən çox yağlarda var qadın alın. Yumurtaya 5-inə 1 manat veririk. Qiymət artımı odur ki, qiymət artımı ziyandır hamıya, pul az, maaş az. Belə çətinləşir. Ən çox nədə hiss edirsiniz? Elə produktlar deyil, hər şeydir. Nə var ki, ucuz? Çox bahançılıqdır. Ən çox nədə hiss edirsiniz mağazada, marketlərdə? Hər bir şeydir. Yağı da baha, qənd də baha, siqaret də baha. Qiymət artımına nə deyək ki, ucuz şey var, hamısı artıqdır. Ən çox nədə hiss edirsiniz qiymət artımına? Hamısında, dədə. Bir dənə ucuzlaşma şey yox, hamısında. Nə görürsən, hamısı baxadır.